Funçozanı hazırlamaq üçün əvvəlcə soğanları uzun formada doğrayırıq. Daha sonra üzərinə yaşıl biber, hər birini nazik və jülyen formada, yəni uzun doğrayırıq. Ondan sonra keçid edirik. Narıncı, daha sonra qırmızı biberləri doğrayırıq. Üzərinə xiyar, cəfəri, kök, hər biri doğranır. Tavaya duru yağ töküb soğanları, rəngli biberlərin hər birini sırayla əlavə edib yaxşı qızardırıq. Sonda kök və soya sosu, duz və istiot əlavə edib qarışdırırıq. Funçozanı kənarda islatmışdım. Üzərinə xiyarı, cəfərini əlavə edib qarışdırdım. Sonra hazırladığım içliyi üzərinə gəzdirib küncüt əlavə etdim. Funçozamız hazırdır. Buyurub nuş edə bilərsiniz.